Ov tüfəngindən və əl qumbarasından istifadə etməklə həyat yoldaşını və daha 6 nəfəri qətlə yetirdi. Yəni toy elədik, yola verdik, yəni biz də məhətdə qalmışıq. İki və ya daha çox şəxsi qəsdən öldürmə və digər ağır maddələrlə təqsirli bilinən Rafiq Hüseynovun cinayət işi. Həmin cəza həbsxanada çəksin. Ceyhun Həmidovun təqdimatında, Kriminalda, Bazar günü, gecə yarısı.